Salam dəyərli müəllimlər, xoş gördük hər birinizi. MİQ 2025 qəbul imtahanında ibtidai sinif müəllimlərinə riyaziyyat fənnindən düşən hər bir sualın izahını sizlərə təqdim edirəm. Baxaq, birinci sualımız həndəsə ilə bağlıdır. Üçbucağın bir bucağı düz bucağın 5də 2 hissəsi qədər, digər bucağı isə açıq bucağın 6da 1 hissəsi qədərdir. Üçbucağın digər bucağını və növünü tapın. Əvvəlcə üçbucağımızı çəkək. Tutaq ki, hər hansı bir bucağı düz bucağın 5də 2 hissəsi. Düz bucaq 90 dərəcədir. 90 dərəcənin 5də 2-sini tapaq. 5də 2-si. 5 5-ə 1, 95-ə 18. 18 dəfə 2, 36 dərəcə. Demək, üst bucağımızın bucaqlarından biri 36 dərəcə olsun. Digəri isə açıq bucaq. Açıq bucağımız 180 dərəcədir. Və 180 dərəcənin 6da 1 hissəsi. 180-də 6-ya böləndə və 1-ə vuranda elədi 30 dərəcə. Demək, üst bucağımızın digər bucağı 30 dərəcədir. Üçbucağın bucaqları ilə bağlı danışanda ən vacib qayda bundan ibarətdir ki, üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Onda digər bucağı biz belə tapa bilərik. 180 dərəcədən çıxaram digər ikisinin cəmini və üçüncü bucağı tapmış olaram. 36 üstə gələk 30. 66 eləyir. 180-dən 66-nı çıxanda 114 dərəcə. Dəyərli müəllimlər, demək üçbucağımızın digər bucağı 114 dərəcədir. İndi cavablarda 114 elə D variantında var bir dənə və müxtəlif tərəfli. Üçbucağın bütün bucaqları bir-birinə müxtəlifdirsə, demək onun tərəfləri də bir-birinə müxtəlif olacaq və müxtəlif tərəfli olacaq. Bərabər yanlı üç bucaqda yan bucaqlar bir-birinə bərabərdir, yəni oturacağı bitişik bucaqlar bərabər yanlıdır. Bərabər tərəfli bucaqlarda bütün bucaqlar 60 dərəcədə adından məlum olduğu kimi. Müxtəlif tərəflərdə isə bütün bucaqlar bir-birinə müxtəlifdir. Demək, doğru cavab elədir. D variantı. İkinci sualımız kater məsələsindən bağlıdır. Durğun sudakı sürəti 18 km/saat olan motorlu qayıq axınla 3 saat, göldə isə 2 saat hərəkət edir. Çayın sürəti 4 km/saat olarsa, qayıq cəmi neçə kilometr yol gedər? Durğun su dediyimiz bizim göldür, yəni axarsız sudur. Durğun sudakı sürəti bu qədər və ya qayığın öz sürəti bu qədər eyni anlayışdır. Durğun sudakı sürət qayığın öz sürətidir. Ona görə yazıram, qayığın sürəti bərabər 18 km/saat. Burada isə çayın sürəti mənə konkret olaraq verilib, qeyd edirəm. Çayın sürəti 4 km/saatdır. İndi, axınla 3 saat. Dəfələrlə vurğulamışıq ki, axınla hərəkət zamanı sürətlər toplanır və 3 saat deyir. Ona görə 3 vurulsun, 18 üstə gələk 4. Göldə isə 2 saat hərəkət edir. Göl dediyimiz axarsız sudur, az öncə dedik. Göldə suyun sürəti olmur. Ancaq və ancaq qayıq öz sürəti hesabına hərəkət edir. Onda üstə gələk 2 vurulsun 18. Cəmi nə qədər yol gedir deyir. Toplasaq 18-dən 4 22, 66 üstə gələk 36. Bunları da toplasaq eləyər 102 kilometr. Doğru cavab Y variantı. Üçüncü suala baxırıq. Həsən evdən işə sabit sürətlə hərəkət etməklə 50 dəqiqəyə çatır. Bu sabit sürət o deməkdir ki, yolun bütün hissələrində eyni sürətlə gedir. Yəni, bəzi hissədə sürəti yavaşıdın, bəzi hissədə daha sürətli gedin, belə bir şey yoxdur. Eyni vaxtla hərəkət edir. Bu bizim evimiz olsun, ev. Buradan bura qədər də olsun, tutaq ki, iş. 50 dəqiqəyə çatır. 8:40-dan evdə çıxır, yolun 5də 3 hissəsini getdikdən sonra yadına düşür ki, yolu 5 hissəyə bölək. 1 hissə, 2 hissə, 3 hissə, 4, 5. 1, 2, 3, 4, 5. Bunu vizual olaraq çəkirəm ki, məsələ sizin üçün tam aydınlaşsın. Dəyərli müəllimlər, yol 5 hissədədirsə və ümumi 50 dəqiqə gedirsə, onda bir hissəyə nə qədər vaxt sərf edir? 50-ni bölərəm 5-ə bərabər 10 dəqiqə. Demək, bir hissəyə 10 dəqiqə vaxt sərf edir. Bizə deyir ki, yolun 5də 3 hissəsini getdikdən sonra. Yolun 5də 3-ü buradan bura qədərdir də. Baxın, 1, 2, 3, 10 dəqiqə bura sərf elədi, 10 dəqiqə bura sərf elədi, 10 dəqiqə bura. Nəticədə bura 30 dəqiqə vaxt sərf elədi. İndi, yadına düşür ki, vacib sənəd evdə unut. Burada 30 dəqiqə gələndən sonra yadına düşür ki, sənəd evdə qalıb. Təzədən geriyə qayıtdı, bir 30 dəqiqə də burada getdi. Sonra burada bir 10 dəqiqə itirir və sonradan gəlir işə. Burada da 50 dəqiqə. İndi, gəlin görək bu proseslərin hamısına ümumi olaraq nə qədər vaxt sərf olunur. 30 dəqiqə getmişdi. 30 dəqiqə geriyə qayıtdı. 10 dəqiqə sənədə götürdü. Burada sənədi axtarmağa deyə evdə getdi və artıq bu dəfə
birbaşa evdən işə gedir və buna da bütövlükdə 50 dəqiqə vaxt sərf edəcək. Toplasaq hamısını bərabər eləyər 30, 30, 60, 70, 120 dəqiqə. Dəyərli müəllimlər, 120 dəqiqəmizdə 2 saat deməkdir. 2 saat. 8:40-da da evdən çıxıb adam, o zaman işə neçədə çatacaq? 8:40-ın üzərinə 2-ni gələrəm, bərabər eləyər 10 saat 40 dəqiqə. Belə bir cavab var D variantında. Sonra 4-cü sualımız son vaxtlarda proqrama artırılan mövzulardan biridir, faiz məsələsi. 40% 200 olan ədədin 4də 3 hissəsi ilə 25% 120 olan ədədin cəmini hesablayın. Faizin tapılmasının 3 əsas qaydası var. Elə dəyərli müəllimlər, bax bu izahdan öncə faiz məsələlərimiz var. 40 dəqiqəyə faiz məsələlərini öyrənin. Sizə 100% deyirəm ki, baxıb faizi artıq mənimsəyəcəksiniz. 40% 200 olan ədəd. Bu faizinə görə ədədin tapılmasıdır. Faizinə görə ədəd tapmaq üçün ədədi, yəni 200-ü 100-ə vurub faiz göstərən ədədə bölmək lazımdır. İzahda bunun tənasüb qaydasında demişəm. Buradan ixtisarlarımızı eləsək, bu 5 alınar, 200-ü 40-a böləndə. 5-i də 100-ə vurduq, elədi 500. Və bunun 4də 3 hissəsi. Təzədən ədədin hissəsinin tapılma qaydası var. 500-ün 4də 3-ü. 500-ü 4-ə bölüb 3-ə vursaq alınar 375. Bu qalır burada. Bu ilə, yəni 375 ilə 25% 120 olan ədəd. Yenə də faizinə görə ədədin tapılmasıdır. Burada ədədi, yəni 120-ni vuracaqsan 100-ə, böləcəksən faiz göstərən ədədə. Faiz göstərən ədəddə yanında faiz olan 25. Buradan yenə də 100 ilə 25 4 gedər, 4-də 120-yə vuranda elədi 480. Və cəmini soruşduğuna görə əvvəl tapdığımız 375-in üzərinə bu sonraki 480-i əlavə eləsək, alarıq nə qədər? 855. Doğru cavab elədi D variantı. 5-ci sualımız həndəsə ilə bağlı. Mərkəzi B nöqtəsi olan çevrənin diametri mərkəzi K nöqtəsi olan çevrənin diametrinə 8 cm çoxdur. Bu informasiya var, amma mənə hələ nəsə vermir konkret olaraq. Mənə konkret olaraq informasiya verən budur. Mərkəzi K nöqtəsi olan çevrənin radiusu 25 cm. Mərkəzi K nöqtəsi olan çevrənin radiusu 5 cm-dir. Bax, buradan bura qədər 5-dir. Biz də bilirik ki, çevrədə buradan bura radius, buradan da bura radiusdursa, bu bütövlüyü diametr adlanır. Yəni, bir diametr bərabərdir 2 dənə radiusa. İndi B nöqtəsində olan çevrənin diametri mərkəzi K nöqtəsi olan çevrənin diametrindən. Bu K nöqtəsi olan çevrənin radiusu 5-dirsə, diametr nəyə bərabər olacaq? Bu məntiqə əsasən, yəni 2 radiusa görə 5 vurulsun 2 bərabər 10 cm. Bu 10 cm K-nın diametridir. B-nin diametri isə bundan 8 çoxdur. 10 da 10-un üzərinə 8 gələcəm, 18 cm. Bu nədir 18 cm? B-nin diametridir. Yəni, buradan bura qədər olan məsafədir. Amma məndən başqa şey soruşur. Mərkəzi K nöqtəsi olan çevrənin radiusu, daha doğrusu KB parçası. Bax, KB parçası. Buradan bura qədər olan parça bununla tapmaq. İndi biz dedik ki, mərkəzi B olan çevrənin radiusu 18, diametri 18-dirsə, onda radius 9 olacaq. 18-i 2-yə bölürük də 9. Onda bu məsafə nə qədər olacaq? KB də bərabər olacaq. 5 üstə gələk 9, bu da bərabər 14. Amma cavab 14 deyil, başqa şey soruşur məndən. Bu KB parçası, yəni 14, B çevrəsinin diametrindən, B çevrəsində diametrini az öncə tapmışdıq burada. Nə qədər idi? 18. 18-dən nə qədər azdır? 18-dən 14-ü çıxaram, qalar 4 cm. Doğru cavab A variantı. Bu arada müəllimlər, biraz səsimə görə üzürlü sayın, biraz nasazlıq var. Ola bilər səs sizi narahat eləsin. Amma məqsəd nədir? Məqsəd öyrənməkdir, sualların izahını sizə ətraflı çatdırmaqdır. Baxırıq 6-cı sualımız. Ardıcıl ədədlər, ədəd orta ilə bağlı olan bir sual nümunəsidir mövzu olaraq. 4 vahid artan sıra ilə verilmiş 5 ardıcıl natural ədədin ədədi ortası 32-dir. Ədədi orta və say veriləndə biz nəyi tapa bilirdik? Bilirdik ki, ədədi ortanı saya vuranda həmin ədədlərin cəmini tapırıq. 5 ədədin sayıdır, 32 ədədi ortadır. 5-i vuraram 32-yə, bərabər eləyər 160. Bura yazıram cəm. Bu 5 ədədin cəmidir. Və 4 vahid artan sırayla. Onda bizim sadə bir tənlik quracağıq. Birinci ədədimiz x-dir. İkinci ədədimiz x üstə gələk 4. Növbəti ədədimiz x üstə gələk 8. Dördüncü ədəd x üstə gələk 12. Beşinci ədəd x üstə gələk 16-dır.
Burada çətin bir şey yoxdur. Müəllim, mən bunu da yaza bilmirəm deyirsənsə, artıq demək ciddi boşluqlar var, onun üzərində işləmək lazımdır. Bərabərdir 160-a. 1, 2, 3, 4, 5. 5x üstəgələk 4 ilə 16, 20, 40 üstəgələk. 40 bərabərdir 160. 5x bərabərdir 120. Bu da məhsul vuruq 120-ni 5-ə böləndə alırıq 24. X-in qiymətini 24 tapdıq. Bizdən soruşur ki, böyük ədədin 4-də 3 hissəsini tapın. Böyük ədədimiz hansıdır? X üstəgələk 16. Gətirib X-i yerinə yazsaq, 24 üzərinə gəlinsin 16 bərabər elədir. Nə qədər eləyir? 40. Və bunun da 4-də 3 hissəsi. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstərən ədədə vurmaq lazımdır. 40-ın 4-də 3-ü 40-ı 4-ə bölüb 3-ə vuracaqsan. 10, 10-u 3-ə vuranda elədi 30. Doğru cavab B variantı. 7-ci suala baxırıq. Eni 2 desimetr, uzunluğu enindən 25% çox olan düzbucaqlının sahəsi ilə həcmi 125 kub santimetr olan kubun bir üzünün sahəsinin fərqini tapın. Bura qaydacağıq. Amma nəyə fikir veririk, müəllimlər? Burada düzbucaqlıda desimetrlə verilib. Bu bir tərəfdə kub santimetr var. Ona görə yaxşı olar ki, bu desimetri də santimetrə çevirək. Və bizim 1 desimetrimiz bərabərdir 1,10 santimetr. Düzbucaqlını çəkirəm. Yenə yazırıq 10 santimetr. Uzunluğu enindən 25% çox. O zaman 10'un 25% çoxu nə deməkdir? 10'un 25%'ini tapıram. 10'un 25%'i demək bu sıfırlar gedir. Bu da bərabər eləyir. Burada müəllimlər biz 10 santimetr yazmışıq, amma 2 desimetr deyil. 20 santimetr. Hə, 20 santimetr. İndi 20 santimetrdən 25% çox. 20'nin 25%'ini tapıram. Bu elədi 5, elədi 5 eləyir. 5 çox olanda da 20'nin üzərinə 5 gələcəksə nə eləyəcək? 25. Yəni çox dediyinə görə 25. Bura yazıq 25. İndi bu düzbucaqlının sahəsi nəyə bərabərdir? S bərabərdir 20 vurulsun 25. Bilirik ki, düzbucaqlının sahəsi n və uzunluğun bir-birinə vurulması deməkdir. Bu da elədi 500 kvadrat santimetr. Gəlir indi növbəti. Həcmi 125 kub santimetr olan kubun bir üzünün. Aha, maraqlı bir fəzadır. Baxın, son artırılan mövzular ümumiyyətlə dəyərli müəllimlər. Fəzadır, faizdir və bu sualın içərisində biz bunun ikisini də görürük. Kubun bütün üzləri bərabər kvadratlardır və bütün tilləri də bərabərdir. Həcmi 125-dirsə bunun 3 ölçünü bir-birinə vurmuşuq. Yəni A. Bütün ölçülər də bərabər olduğundan bu deməkdir ki, A kubu bərabərdir 125. Nəyin kubu 125 eləyir? Buradan A-nın 5 olduğunu tapırıq. Demək A bərabərdir 5. Kubun bir üzü də kvadratdır. Yəni bütün üzləri kvadratdır. Bərabər kvadratlardan təşkil olunur. Bu kvadratın da bir tərəfi 5-dirsə, bir üzünün sahəsi S bərabər burada 25 eləyəcək. Demək, kubun bir üzünün sahəsi 25-dir. Düzbucaqlının sahəsi 500-dür. Və bunların fərqi 500 çıxılsın 25 bərabərdir 475-ə. Doğru cavab 7-dən Y variantı. 8-ci sualımız çevirmə deyə bilərik saatlarla bağlı. Saatlar yazılıb, burada saat, saniyə, dəqiqə hamısı var və cavablar saatlarla verilib. Ona görə biz bunun hamısını saata çevirməliyik. Baxın, 2 tam %25 saat. Bunu belə yazaq, 2 tam %25. Hamısını elə adi kəsr kimi yazacaq. Diqqətlə qulaq asaq. 25 25-ə 1, 125-ə 4. Bu da bərabər 2 tam 4-də 1. Bunu da düzgün olmayan kəsrə çevirsək müəllimlər, 4 dəfə 2, 8 üzərinə 1 gələndə 4-də 9. Belə onluq kəsri də çevirə bilərik, amma daha rahat budur. Demək, 2 tam %25 saat 4-də 9 saat üstə gələk. 12-də 7 ilə işimiz yoxdur, olduğu kimi yazırıq. Çıxılsın 30 dəqiqə. İndi burada saata keçmək lazımdır. Baxın, dəqiqədən saata keçmək üçün hər zaman 60-a bölürük. Bunu bu formada yadda saxlayın. 120 dəqiqəmiz neçə saatdır deyəndə 120-ni bölürsən 60-a bərabər 2. Eləcə də 30 dəqiqə neçə saatdır 30-u bölürsən 60-a. Bu da 2-də 1 eləyəcək də. 60-da 30 2-də 1 deməkdir. Çıxılsın 2-də 1 saat. Üstə gələk 1 tam 3-də 1 saat. Bu qarışıq kəsri düzgün olmayan kəsrə çevirək. Çünki burada da məsələn 2 tam %25-i biz düzgün olmayan kəsr şəklində yazmışıq. 1 tam 3-də 1 də bərabərdir 3-də. 3 dəfə 1 3 üzərinə də sürəti gəlsə eləyər 3-də 4. Üstə gələk 3-də 4 çıxılsın 900 saniyə. Aha, burada diqqət edəcəyimiz məqam var. Nədir bu? Bizim 1 saatımız 3600 saniyədir. Mən sizə desəm ki,
3600 saniyəmiz neçə saatdır? Deyərsiniz ki, 3600-ə bölürük. Buradan qaydanı çıxardıq. Demək, saniyədən saata keçmək üçün 3600-ə bölürük. İndi 900-ü böləcəksən 3600-ə. Kəsr şəklində yazıram. Çünki kəsr bölməli olmalı. 2 0 2 0 buradan gedir. 9-u da 36-ya bölsək, ixtisar eləsək 4-də 1. Çıxılsın, yazacağıq burada nə? 4-də 1. Bərabərdir. Yəni 900 saniyəmiz 4-də 1 saat deməkdir. Məxrəclərin hər biri 4, 12, 2, 3. Elə bir kəsrlərin toplanma çıxılmasını bilmək lazımdır. 12-yə bərabərləşdirək. Yazıram burada 12-də. 12-ni 4-ə bölürük. 3, 3 dəfə 9, 27. Üstə gələk 12-də 7. Çıxılsın. 12-ni 2-yə bölürük. Sürətə vururuq 6. Üstə gələk 12-ni 3-ə bölürük. 4, 4 dəfə 4, 16. Çıxılsın. 12-ni 4-ə bölüb sürətə vururuq 3. Bu da bərabərdir. 12-də 27 ilə 7 34. 34-dən 6-nı çıxanda qalır. Demək 28. 28 ilə 16 eləyəcək nə qədər? 28 ilə 16 eləyəcək. 44. 44-dən 3-ü çıxanda 41. 12-də 41 saat. Bunu da düzgün olmayan kəsiri qarşı kəsirə çevirsək, 41-i 12-yə bölərik. 41-in içərisində 12 3 dəfədir. 3 tam 12-də 36 eləyir. 41-dən də 36-nı çıxanda 5. 3 tam 12-də 5 saat. Gözəl. Belə bir cavab harda var? Belə bir cavab var C variantında. Bu çətin bir sual deyil. Sadəcə bir rəqəm səhv eləyə bilərsiniz. Çıxmanı toplama kimi yazarsınız və s. ilişə bilərsiniz. 9-cu sualımız. 9. Qatar 18:45-də yola düşür. Rəhim evdən stansiyaya 1 saat 25 dəqiqəyə çatır. Baxaq, belə başa düşək ki, bu evimizdir. Ev. Burada yazıram stansiya. Qatar da buradan yola düşür, harasa gedir. Qatar 18:45-də stansiyadan yola düşür. Buraya yazıram 18:45. İndi Rəhim yola düşməzdən 2,4-də 1 saat əvvəl stansiyaya çatması üçün. Bunu da diqqət eləyək. 2,4-də 1 saatımız. 2,4-də 1. 2,4-də 1 nə deməkdir? 2,4-də 1 saat. Bu 4-də 1 də 4-də 1-dir. Əsas məqam budur. 4-də 1-i biz onluq kəsir şəklində yazmalıyıq da. Necə yazarıq bunu? 4-də 1-i onluq kəsir də qoyaq kənara. Ümumiyyətlə sual verirəm ki, 4-də 1 saatımız neçə dəqiqədir? 4-də 1-i vurursan 60, 15. Yəni bu eləyir 2 saat 15 dəqiqə. Bax gördün, birbaşa yazmıram. Yəni hardan alındığını yazıram. 2,4-də 1 də bərabər 2 saat 15 dəqiqədir demək demirəm. Deyirəm ki, 4-də 1 hardan alınır? Bu buradan alınır. İndi məntiqə baxırıq nədir? Yəni Rəhim qatar yola düşməzdən 2 saat 15 dəqiqə əvvəl. Qatar 18:45-də yola düşür. 18:45-də yola düşməmişdən 2 saat 15 dəqiqə əvvəl bura çatması üçün. 18:45-dən 2:15-ə çıxanda nə qədər qalır? 16:30. Demək, Rəhim stansiyaya 16:30-da çatmalıdır. Əla. Bəs o zaman evdən neçədə çıxmalıdır? Rəhimin evdən stansiyada yolu var axı. Nə qədərdir bu yol? 1 saat 25 dəqiqəyə. Bu 16:30-dan mən çıxacam 1 saat 25 dəqiqəni. Bunları toplayıb ümumi də çıxa bilərdik. Amma burada detallı şəkildə açıqlanır sənin üçün. 16-dan biri çıxanda qalır 15. 30-dan 25-ə çıxanda 15:05. Demək, evdən 15:05-də çıxmalıdır ki, 16:30-da stansiyaya çatsın. Doğru cavab elədi B variantı. Növbəti tənliklə bağlıdır. Tənliyin kökü haqqında hansı fikir doğrudur? Tənlikdən bərabərliyin sol tərəfini həll eləyərik. 474-ü bölərik 6-ya. Eləyər 79, çıxılsın 27, bərabərdir. 507 çıxılsın 5x. Buradan, müəllimlər, 5x bu bir tərəfə keçər, bərabərdir. 49-dan 27-nin çıxanda qalar 52. 52 də bu 507-dən çıxılanda 455 qalar. Bu hissəni yəqin ki, hesablaya bilirsiniz. Burada qeyri-adi bir şey yoxdur. X də bərabərdir. 455-i 5-ə böləndə 91. Mən sizə tənlikləri də izah eləyəndə demişəm. Son 6 ilin qəbul tənliklərini də paylaşmışam kanalda. Xüsusilə vurğulamışam ki, tənliyi cavablarla yox, həll qaydasını bilmək lazımdır ki, sual belə veriləndə tam yaza bilək. Baxaq. İndi deyir 91 haqqında hansı fikir doğrudur? A variantında 5-ə böldükdə qalıqda 4 alınır. 5-ə böldükdə qalıqda 1 alınır. Çünki sonuncu rəqəmi 1 olanda qalıqda 5-dən kiçiksə 1 alınır. 91-i 5-ə böləndə. Bu səhvdir.
Onluqlara qədər yuvarlaqlaşdırsaq ədəd artar. 91-i onluğa qədər yuvarlaqlaşdıranda 9-dan sonra gələn rəqəm 1-dir. Demək dəyişmə baş verməyəcək, 90 olacaq. Əksinə azalacaq. Yalnız özünə və 7-yə bölünür. Yox, ədəd 1-ə bölünür, 7-yə bölünür, 13-ə bölünür və 91-in özünə bölünür. Yəni demək bölünmə əlamətləri çoxdur. Demək burada bu səhvdir. Ən kiçik 3 rəqəmli tək ədəddən ən kiçik 3 rəqəmli tək ədədimiz neçədir? 100, 100-ün özü cütdür, 101. Və bundan görə 9 vahid kiçikdirmi? 101-dən 91-i çıxanda 1, 0 qalır. Ondan da 9, 10 vahid kiçikdir. Amma bura 9 vahid kiçikdir yazılır. Demək bu da nədir? Səhvdir. İndi cavab Y olmalıdır. 2-yə böldükdə onluq kəsir alınır. Bəli, cüt ədəd deyilsə və 2-yə bölünürsə, demək ki, bu onluq kəsirinə alınacaq. 91-i 2-yə bölək gəlin. 9 2-yə 4 dəfə 2, 8. 1. Bölünmür. Buradan 1 indiririk. Buradan tam ayırırıq. 5 dəfə bölünüb, daha doğrusu, baxın, səhv elədik. 91 bölü 2. 9 2-yə 4 dəfə 2, 8. 1, 11 2-yə 5 dəfə 2, 10. 1 qalır. Bölünmür. Bura 1 0 qoyub tam ayırırıq. 45 12-yə 5 dəfə. 45,5. Demək, bəli, 45,5 alınır. Doğru cavab Y variantı. Ümumiyyətlə, bunu birbaşa şifahi də yaza bilərsiniz 91 2-yə bölündə. Amma yazdım ki, niyə belə alındığını görək. Bu məşhur sual. Bir də deyim ki, bununla bağlı kanalda bizim dərsimiz var. Fiqurdan kəsib çıxarmalar. Aşağıdakı fiqur ölçüləri verilmiş kuboiddən ölçüləri verilmiş digər kuboidin kəsilib çıxarılması ilə əldə edilmişdir. Qalan fiqurun həcmini tapın. Bir mənalı olaraq yadda saxlayın ki, əgər bax bu düzbucaqlı paralelipiped və ya digər adı kuboiddən hər hansı bir hissə kəsib çıxarılırsa, həcm hər zaman azalır. Bu bir mənalıdır. İndi gəlin biz bunu belə fərz eləyək ki, bu bağlıymış, tutaq ki, bütövdür. Bax belə bir, tutaq ki, bütövdür. Buradan bura qədər bütövüymüş. O zaman bu böyük fiqurun həcmi nəyə bərabərdir? 10 vurulsun 8 vurulsun 6-ya. 80 86-ya vuranda 480. İndi burada ölçülər kub santimetr verirsə kub santimetr olardı, metr verirsə kub metr olardı. Belə yazılıb. Yaxşı. İndi kəsilib çıxarılan fiqur hansıdır? Kəsilib çıxarılan fiqur bax burada bu qırmızıladığımdır. Bunu biz kənarda göstərim sizin üçün, baxın. Bax bu fiqurdur elə bil ki. Bax elə bil bu fiqurdur da. Bunun ölçüləri 7, 5, 4. Onda bunun həcmi nəyə bərabərdir? 7 vurulsun, 5 vurulsun 4. Buradan yazaq. 7 vurulsun, 5 vurulsun 4. 7 dəfə 5, 35. 4-ə də vuranda elədir. Nə? 140. Hər zaman çıxarılan hissənin həcmi ümuminin həcmindən çıxılacaq. Yəni 480-dən çıxıram 140-ı. Buradan da qalır 0, 4, 340. Doğru cavab Y variantı. 12-ci sual. İfadəsində əməliyyatlar hansı ardıcıllıqla yerinə yetirilməlidir? Burada biz birinci bilməliyik hansı hesab əməlləri var və s. və ilə axır. Baxın, əvvəlcə bilirik ki, mötərizə həll olunur. Mötərizənin içərisində isə bölmə və vurma var. Təbii ki, hansınız istəsiniz birinci yaza bilərsiniz. Orada bir problem yoxdur. 2 və ya 4. Baxıram ki, 4 ilə başlayan yoxdur. Onda görə demək 2 ilə başlayana baxacam. 2, birinci gəlir 2. Sonra 4 var. Və ən sonunda bu 2 ilə 4-ü biz nə edəcəyik mötərizənin içərisində? Toplayacağıq. Demək 2, 4, 3 gəlir. 3 yazdıq. Sonra bu tapdığımızı 480-dən çıxacağıq. Demək 1 gələcək. Ən sonunda da 5-ci əməliyyatımız. Toplayacaq 380. 2, 4, 3, 1, 5. Doğru cavab B variantında. Sadəcə əməliyyatların ardıcıllığını bilmək lazımdır. Bilməlisiniz ki, birinci mötərizə həll olunur. Toplama, çıxma, mötərizənin içərisində isə vurma və bölmə. Mötərizə yoxdursa, vurma və bölmənin hansı birinci gəlirsə onu həll eləməliyik. Və bu ardıcıllıqla da gedirik. 13-cü sualımız sürət məsələsidir. A və B məntəqələri arasındakı məsafə 540 kilometrdir. A və B məntəqələri arasındakı məsafədir. Məsafə 540-dır. İndi birinci avtomobilin sürəti 84 km/saatdır. Birinci avtomobil 2 saat bu qarşı-qarşı hərəkət edirlər. 2 saat hərəkət etdikdən sonra B məntəqəsindən ona qarşı ikinci avtomobil yola düşür. Hələ tələsmirik. Birinci avtomobil hərəkətə başladıqdan 5 saat sonra avtomobillər görüşür. Bu o deməkdir ki, birinci avtomobil
Dayanmadan 5 saat yol gedib, tutaq ki, bura qədər gəlib. Baxın, 5 saat bura qədər gəlib. Onda birinci avtomobilin sürəti nə qədərdir? 84. 84-ü vuraram 5-ə. 84-ü 5-ə vuranda 420 kilometr eləyir. Ümumi 540 kilometrdir də. Onda biz bu ümumidən, yəni 540-dan bu birinci avtomobilin getdiyi yolu çıxacağıq ki, görə ikinci avtomobilə nə qədər məsafə qalır? 540-dan 420-ni çıxanda bərabərdir 120 kilometr. İkinci avtomobilin yolu, ikincinin yolu. İkincinin yolunu bilirəm. Bəs ikincinin zamanı nə qədərdir? Bunu tapmaq lazımdır. Birinci avtomobil 2 saat hərəkət etdikdən sonra ikinci avtomobil yola düşür və birinci də 5 saat gedir. Onda belə çıxır ki, ikinci 3 saat gedir də. 5-dən çıxacam. 2-ni bərabər 3 saat. Bax, məntiqini buradan tutmaq lazımdır. Bir də təkrar edirəm. Birinci avtomobil, mən elə bil yola düşürəm. Tutaq ki, şəxs olaraq baxsaq. 5 saat hərəkət edirəm. Digər şəxs məndən 2 saat sonra yola düşür. O demək ki, məndən 2 saat az yol gedir də, 3 saat gedir. Onda 120-ni, yəni ikincinin yolunu ikincinin zamanına bölərək ikincinin sürətini tapacağıq. 120-ni 3-ə böləndə bərabər eləyəcək 40 kilometr bölünsün saat. Yəni doğru cavab elədir C variantı. 14-cü sualımız, 14-cü sual yuvarlaqlaşdırma ilə bağlıdır. Yuvarlaqlaşdırdıqda 7800 alınan ən böyük və ən kiçik ədədin cəminin 3 mislini tapın. Biz burada başqa üsulla gedə bilərik. Ən böyük deyəndə bu 100-lüyə qədər yuvarlaqlaşdırmadır. Üzərinə 49 gələrik. Ən kiçik deyəndə 50 çıxarıq. Sonra onları toplaya bilərik. Və doğru da yazacaqsan, bir problem yoxdur. Amma daha rahat bir qayda var. Ən böyük və ən kiçik ədədin cəmi deyirsə, vur 2 çıx 1 qaydasını tətbiq eləyəcəksən. Yəni 7800-ü vuracaqsan 2-yə, çıxacaqsan 1-i. 7800-ü 2-yə vuranda 15600 eləyir. 15600-dən biri çıxanda qalır 15599. İndi buradan 15599-u da vuranda 3-ə, çünki şərt verir mənə 3 mislini tapın, 4 mislini rəqəmləri cəmini tapın. Bu artıq sualda verə bilər, müxtəlif qaydalar ola bilər. Bunu da 3-ə vuranda eləyəcək 46797-yə. Doğru cavab D variantı. 15-ci sualımız bərabərsizliklə bağlıdır və bərabərsizlikdə də onluq kəsirdə var. Bu bizi çaşdırmasın. X böyükdür 64,5 çıxılsın 3,2. 64,5-dən 3,2-ni çıxsaq. 5-dən 2-ni çıxanda qalır 3. 64-dən 3-ü çıxanda qalır 61,3. Yəni biz aldıq ki, X böyükdür 61,3 kiçikdir 75. Ödəyən natural ədədlər üçün ən böyük fərq. Ən böyük fərq nə zaman yaranır? Ən böyük ədəd çıxılsın ən kiçik ədəd. Yəni ən böyük ədəddən ən kiçik ədəd çıxanda ən böyük fərqi almış oluruq. İndi bu aralığı ödəyən ən böyük ədədimiz neçədir? 61,3-dən böyük 75-dən kiçik. X bərabərdir ən böyüyü 74-dür. Bəs ən kiçik neçə olacaq? 61,3-dən böyük olan ən kiçik ədəd X bərabər 62. 61,4 də götürə bilərsiniz, 61,5 də götürə bilərsiniz. Amma natural deyir axı. Natural deyəndə, bax bu nə də doxunda sizə belə göstərim. 61 buradadır, 62 buradadır məsələn. Bu 61,3 təxmini bura düşür də, hə? Bundan böyük deyəndə biz buradakını yox, bu 62-ni tam özünü götürəcəyik. 62. 74 çıxılsın 62. Bu da bərabər eləyir 12. Doğru cavab A variantı. Sonra 16-cı sualımız bir yaş məsələsidir. Atanın yaşı oğlunun yaşından 4 dəfə böyükdür. Ata, burada yazıram oğul. 4 dəfə böyükdür, 4 mislidir. O zaman biz birini x, 4x, yəni bunlar eyni cümlədir. 5 il sonra. 5 il sonra deyəndə, dəyərli müəllimlər, atanın da yaşının üzərinə 5 gələcək. Oğlun da yaşının üzərinə 5 gələcək. 5 il sonra yaşları cəmi 65 olur. Yazıram bura 4x üstə gələk 5, üstə gələk x üstə gələk 5, bərabər 65-ə. Buradan 5x bərabərdir. 5 ilə 5-in cəmi 10, 65-dən çıxanda qalır 55, x də bərabər 11. X-i bərabər 11 tapdıq. Məndən atanın 6 il əvvəlki yaşı soruşulur. Mən atanın indiki yaşını tapa bilərəm. Atanın indiki yaşı 4x, x-in də qiyməti 11-dir. 4-ü vururam 11-ə, bərabər elədi 44.
Və bu 6 ilə əvvələ getmək üçün 44-dən də altına çıxıram, qalır 38. Demək, 6 ilə əvvəl atanın 38 yaşı var imiş. Başqa şərtlər də soruşula bilərdi. 17. Müqayisə edin. Burada baxın, adi kəsirlər, onluq kəsirlər var. Məsələn, bu 6-da 3-dür, 8-də 1-dir. Arzu olunandır ki, bu adi kəsirləri də onluq kəsirə çevirib müqayisə eləyək. Ümumiyyətlə, M nəyə bərabərdir? 6-da 3-ə, hə? 6-da 3 2-də 1 deməkdir. 2-də 1 də onluq kəsir şəklində 0,5 deməkdir. Bunu onluq kəsir kimi necə yaza bilərik? Məxrəci və sürəti 10-a tamamlamaq üçün 2-ni 5-ə vuraram, 10 eləyər, bunu da 5-ə vuraram, 10-da 5. 0,5. Demək, M bərabərdir 0,5. N-ə baxaq, 8-də 1. Gəlin bunu onluq kəsirə çevirək. Onluq kəsirə çevirmək üçün sürəti məxrəci bölmək lazımdır. 1-i 8-ə bölündə 0. 1 bölünmür, 1 0 qoyuruq, tam ayırırıq. Baxın, bunu da bilməlisiniz. Bir də sizə bir şey deyim. Onluq kəsirlərlə bağlı mənim kanalımda silsilə dərslər var. Vurulması, çıxılması, bölünməsi, oxunuşu, hər bir şey sıfırdan izah olunub 4-5 dərsdə. Baxın, 100% başa düşəcəksiniz. Onu 8-ə böləndə nə qədər düşür? Bir dəfə. Bir dəfə 8, 8. Ondan 8 çıxdıq 2. Bölünmür, 1 0 qoyuruq. 18-ə bölünür 2 dəfə. 8, 16. 20-dən 16-ın çıxanda 4 bölünmür, 1 0 qoyuruq. Artıq tam bölünəcəksiniz. 5 dəfə 8, 40. Qaldı 0. Demək, 8-də 1 də bərabərdir. 0 tam 1000-də 125. Bura yaza bilərəm ki, 0 tam 1000-də 125. Əla. X məlum, Y məlum, M məlum, N məlum. Gəlin bunu müqayisə edək. Onluq kəsirləri müqayisə etdiyimiz zaman əvvəlcə tamlara baxırıq. Tamlardan hansı böyükdürsə o böyükdür. Burada 4, 4, burada 0, 0 var. Əgər tamlarda, demək ki, bu M, N ən kiçik olacaq. İndi gəlin bu M ilə N-i öz arasında müqayisə edək. Vergüldən sonra birinci rəqəmə baxırıq. Burada sizi birdən deyərsinizsə 125, 5-dən böyük 3 rəqəm var. Yox. Vergüldən sonra birinci rəqəm burada 1-dir, burada 5-dir. Onda belə çıxır ki, N M-dən kiçikdir. Çünki 1 5-dən kiçikdir. Yazıram, N kiçikdir M-dən. Təbii ki, bunlar 0 tam olduğuna görə bunun ikisi də X, Y-dən kiçikdir. İndi bunlar, bu N M kiçikdir, X ilə Y-i müqayisə edək. Tamlar bərabərdir. Tamlardan sonra gəlir vergül. Vergüldən sonra birinci rəqəmə baxırsan. X-də 0-dır, Y-də 7-dir. Bunun hansı böyükdür? 7 böyükdür. Hansı kiçikdir? 0. Onda belə çıxır ki, X də kiçikdir Y-dən. Bu da kiçikdir Y-dən. Aydın oldu. N kiçikdir M, bu da kiçikdir X, bu da kiçikdir Y. Doğru cavab elədi. A variantı. 18-ci sualımıza baxırıq. 18-ci sualda həm faizə aid, həm də bir sadə ədəd məsələsi kimi düşünə bilərik. Elvin 360 səhifəlik kitabı 5 gün ərzində oxuyur. Elvin birinci gün kitabın 20%-ni oxuyur. 360-ın 20%-ni tapaq. Bölək 100-ə. Sıfırlar gedir. 36-nı 2-yə vuranda 72. Bura yazıram birinci gün. Sonraki 4 gün ərzində əvvəlkinin 6 səhifə az oxuyur. 72 çıxılsın 6 bərabər 66. Bu ikinci gündür. Sonra 66 çıxılsın 6 bərabərdir 60. Bu üçüncü gündür. 60 çıxılsın 6 bərabər 54. Bu dördüncü gündür. 5 gün deyir axı bizə. 54-dən 6-nı çıxıram. Bu da bərabərdir 48. 5-ci gündür. İndi oxunmamış neçə səhifə qalır deyir. Bunları toplayıb 360-dan çıxanda, yəni oxunmuş olanları ümumidən çıxanda oxunmamışları tapacağıq. 360 çıxılsın 72 üstə gələk 66 üstə gələk 60 üstə gələk 54 üstə gələk 48. Bu da bərabərdir. Bunları toplayıb 360-dan çıxanda qalacaq nə qədər? Bunlar 300 eləyəcək dəyərli müəllimlər. 360-dan da 300-ə çıxanda qalır 60. Oxunmamış səhifənin sayı 60-dır. Doğru cavab Y variantı. 19-cu sual hesablayın. Bu da hesab əməllərinin ardıcıllığını yerinə yetirməkdir. Birinci, təbii ki, mötərizənin içərisini həll edəcəyik. Mötərizənin içərisində də baxacaq ki, burada bölməmiz var. 180.000. Bax, demək istədiyim burada nədir? Elə yaza deyim. Görürsünüz, ədədlər kiçik ədədlər deyil. Və müəllimlər imtahanın onsuz da bəlli bir həyəcanı olur. Bir də görürsən ki, böyük ədədlərdə elementar bir dənə rəqəm səhv elədi və s. və ilaxır və sualın səhv oldu. Bu da təbii ki, imtahan nəticəsinə mənfi təsir göstərir. Ona görə diqqətli olmaq lazımdır. Ədədləri 2-ci, 3-cü, 4-cü sinif səviyyəsində hesablamaq lazımdır. İndi mən bunu artıq vərdiş eləmişik deyə tez yazacağım. Siz bunu qollu bölməklə, orada kalkulator varsa ondan yazın, hesablayın.
180 minim. Elə belədir. Bax 12 ilə 2 0 gedir. 180 12-yə düşür 15. Sonunda da 2 dənə 0. 1500. Yazdıq. İkinci əməliyyatımıza baxaq. Daha doğrusu 2 0 gedəndə 150 qalır. 150. Dedim az qalır özüm səhv yazmışdım. Sonra 24 vurulsun 20-yə. 24 20-yə vuranda elədi 480. Üçüncü əməliyyatımız mötərizənin daxilində deyə bunları toplayıram. 150-nin üzərinə gəlirəm 480-i. Bərabər eləyir nə qədər? 630. Sonra mötərizədən çölündə dərhal bir vurma var. Demək vurmanı yerinə yetirirəm. 630-u vururam 3-ə. Bərabər eləyəcək 1890. 1890. Ən sonda baxıram ki, bu 200.978 ardıcıllıqla yazıram. 200.978 bölünsün 317. Bunu da bərabərdir. Böləndə alacağıq 634. Buradan bura qədər də 634 aldı. Ən sonda 6-cı yerinə yetirəcəyimiz iş, 6-cı yerinə yetirəcəyimiz iş 1890-dan, yəni bura qədər olan hissədən 1890-dan çıxıram 634-dür. Bu da bərabər eləyir 1256. Belə bir cavab D variantındadır. 19-cu sual. 20-ci suala baxırıq. Bu da müəllimlərə biraz imtahanda çətinlik yaradan suallardan idi. Bir bidonun 5də 2 hissəsi su ilə doludur. Burada bidonun həcmini mən bilmirəm. Ona görə bidonun həcmini götürəcəm, yazıram bura bidon həcmi bərabər x. 5də 2-si doludur. Burada da 0,9 yazılır. Buna görə biz 5də 2-ni onluq kəsrə çevirək. Daha rahat olsun. 5də 2-ni onluq kəsrə çevirmək üçün 2-ni 5-ə bölə bilərik və ya dəyərli müəllimlər. Məxrəc və sürəti sonu 0 olan bir ədədə. İlk ona 100-ə 1000-ə tamamlayaq. 5də 2-ni məxrəci 12 göstərmək üçün bunu 2-yə vururam 10 eləyir. Onu 2-yə vururam 4. Bu da bərabər 0,4. Əla. Demək 0,4 hissəsi su ilə doludur deməkdir. Yəni 5də 2 0,4 deməkdir. Yazıram 0,4x. Üstə gələk. Tili 4 sm olan kub şəkilli qabla 5 dəfə su tök. Bax, bayaq yuxarıda fəza fiqurları demişdik. Belə bir balaca elə bil kub şəkilli bir su qabıdır deyək də. Bunun da tili nə qədərdir? 4. Onda bunun həcmi nə qədər olacaq? 4 vur 4 vur 4 bərabər 64. Və bundan 5 dəfə su tökəcəksən. 64-ü də vuracaqsan 5-ə. Bərabər eləyəcək 320 nə? Kub santimetr. Üstə gələk. 320 kub santimetr bərabərdir 0,9 hissəsi doldu. 0,9x. Bu formada sadə tənliyimizi əldə edirik. Bu 0,4 keçir bura 0,9-dan çıxılır. Qalır 0,5x bərabər 320-yə. X də bərabər 320-ni 0,5-ə böləndə bunu artıq yenə deyirəm. Baxın, mən 320-ni 0,5-ə bölməkdə çətinlik çəkirəm. Demək ciddi boşluq var və sən Vüsal müəllimin onluq kəsilərlə bağlı 5 hissədə dərsinə baxmamısan. Bu vergül buradan gedir, burada bir 0 artırırsan. Elə bil 3200-ü 5-ə bölürsən. Bu da elədi 640. 640 bizdə nədir? 640 kub santimetr bizdə bidonun həcmidir. 640 kub santimetr. Bu bir tərəfdə də deyir ki, bidonun həcmi qabın həcmindən nə qədər çoxdur? Bidonun həcmindən qabın həcmini çıxarıq və cavabımızı alarıq. Qabın həcmini də az öncə 64 tapmışıq. 640-dan da 64-ü çıxanda 576 kub santimetr. Doğru cavab C variantı. Bu qədər dəyərli müəllimlər. MİQ 2025 qəbul imtahanında istifadə olmuş bütün sualların izahını sizə verdim. Yəni məsələn eyni sual ola bilər. İmtahanda məsələn burada 4 yox 5 olub. Ya burada 5 dəfə 0,9 yox 0,7. Yəni suallar birəbir mahiyyət olaraq eyni suallardır. Hər birinizə uğurlar arzulayıram dəyərli müəllimlər. Yeni indirimli qruplarımıza qoşulmaq istəyən müəllimlər bu qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər. Sağ olun. Növbəti izahımızda görüşərik. Hələlik.